Hazıram. Sən vətənin köksündəki bir zirvəsən, ey şəhidim. Bitməyən cümlələrin sonundakı bir vəsən, ey şəhidim. Torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən igid qəhrəmansan sən. Sən ananın üzündəki əbədi göz yaşısan, bağrındakı daşısan. Gözlərinin qarasısan, sağalmaz yarasısan. Oğazında düyünlənən qəhərisən, açılmayan səhərisən. Yarım qalan arzususan, üzündəki qırışısan. Saçlarına düşən dənsən, hər şey sənsən, ey şəhid. Amma bil ki, sən ananın qürurusan. Başını dik tutmaq üçün, düşmənə od qoymaq üçün yaşadığı fəxr hissisən, fərəhisən. Sən ananın vətənisən. Tək ananın deyil, İgid, sən hər kəsin vətənisən. Sən mənim də əzizimsən. Əvvəllər tanımadığım, indi adını eşitcək, hönkürtü ilə ağladığım yad bir doğmamsan mənim. Sən ölkənin şərəfisən. Anaların balasısan, balaların atasısan. Sən hər kəsin can parçası, vətən deyib içimizdə böyütdüyümüz sevgisən. Hər tərəfdə dalğalanan Füzuliyə, Cəbrayıla, Qubadlıya, Kəlbəcərə, Zəngilana, Şuşaya sancılan, qanınla qırmızıya boyadığın bayrağımın azadlıq rəmzisi. Ey şəhid. Ana, mən şəhid oldum. Yerim gözəldir, zəki ağlamaz.